Salam əziz həmkarlarım. Mən Yuxarı Çinli Qız Saliflər Kitabxanasının müdiri Əliyeva İlhamə. Bugün sizler için tibb işçilerinin peşə bayramı günü haqqında məlumat vermək istəyirəm. İnsan için çok kıymetli olan, lakin çox vaxt qayğısına qalmadığı ən böyük sərvət sağlamlıqdır. İnsan sağlamlığının keşiyində isə tibb işçilerimiz durur. Azərbaycanda tibbin inkişafı daha çox 20-ci əsrlə bağlıdır. Azərbaycan Xalq Cumhuriyyətinin yaradıldıqdan sonra onun həyata keçirdiyi sosial mədəni tədbirlərindən biri də sağlamlığı mühafizə ilə bağlı idi. Bununla əlaqədar olaraq Nazirlər Şurasının 17 iyun 1918-ci il tarixli sərəncamı ilə Səhiyyə Nazirliyi təşkil olundu. İndi Azərbaycanda öz sənətinin sirlərinə dərindən bələd olan insanların sağlamlığının keşiyində duran minlərlə səhiyyə işçisi vardır. Azərbaycan Respublikasının Ümummilli lideri Heydər Əliyevin sərəncamına əsasən Azərbaycan Respublikası Səhiyyə Nazirliyinin yaradılmasını nəzərə alaraq tibb işçilərinin peşə bayramı gününün təsis edilməsi haqqında 4 iyun 2001-ci il tarixli sərəncamına əsasən hər il 17 iyun Azərbaycan Respublikası tibb işçilərinin peşə bayramı günü kimi qeyd olunsun. Mən öz rayonumuzun tibb sahəsində çalışan insanları haqqında da məlumat vermək istəyirəm. Onlar 2020-ci il koronavirus Azərbaycanı bürüdükdən sonra onlar bu bəlanın öhdəsindən gəlmək üçün neçə-neçə xəstələrimizi ölümün pəncəsindən qurtarmış, neçə xəstələrimizi mübarizə aparmaqda güc göstərmiş, neçə-neçə xəstələrimizin maariflənməsində köməklik göstərmiş və onların koronavirus əleyhinə vurulan vaksinlərlə vaxtı-vaxtında vaksinlənməsində yaxından köməklik göstərmişdilər. Mən bu sahədə tibb işçiləri, həkimlərimiz onların peşə bayramı münasibətilə təbrik edir. Onlara uzun ömür, can sağlığı arz edirəm.